Xanımlar və cənablar, Tanrı sizi bərxudar və bəxtiyar eyləsin. Mən Qabil Türkoğlu sizə vacib bir xəbər çatdıracağam. Belə ki, İlham Əliyev göstəriş verdi. Bütün Azərbaycan kişilərini baboş edin, baboş. İlham Əliyevin əmridir, İlham Əliyevin göstərişidir və uzun illərdir bu proses davam edir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. İndi görün sizə nələr deyəcəm, nələr. Ən yuxarı üst təbəqədən aldığım məlumatlara görə İlham Əliyevin və Mehriban Əliyevanın göstərişi ilə bütün xalqı xərçəng, rak xəstəliyinə yoluxduracaqlar və ondan da qabaq petxulaşdıracaqlar. Baboş var eləyəcəklər xalqı. Getdik. Xəbərimi çatdırıram sizə. Mən xəbəri çatdıranda hər biriniz biləcəksiniz ki, Qabil düz deyir. Azərbaycanda bütün kişiləri baboşvari etmək əmri ta qədimdən verilibdir. Yəni İlham Əliyev hakimiyyətə gələndən bir neçə il sonra. Amma son zamanlar daha da gücləndirilibdir. Deməli, Azərbaycanda hər hansı bir xəstəliyə görə, xüsusilə cinsi zəifliyə və digər xəstəliklərə görə həkimlər 8-14 gün, hətta bəzi hallarda 20 gün, 30 gün antibiotik yazırlar. Yuxarıdan gələn göstərişə əsasən nistatin, göbələk yaratmamaq üçün nistatin ümumiyyətcə yığışdırılıb demək olar ki, fuluk, nazanol hamısı fake'dir, basma dərmanlardır, tərkibi dəyişdirilmiş dərmandır, yəni fuluknazanol. Yəni dəyərli həmvətənlərim, onun da xeyri yoxdur və minlərlə manat, 5 min, 3 min, 10 min pul alırlar həkimlər, amma heç nə yoxdur ortada. Antibiotiki 8, 15 və yaxud 20, 30 gün bərdana zırlayırlar. Nəticədə insanlara düşür nə? Göbələk. İnsanlara düşür hansı xəstəlik? Göbələk xəstəliyi. Nəticədə göbələk xəstəliyi, göbələk kişilərdə gəlir oturur, göbələk düz yumurtalıqda, yəni xayada. Hətta sperma tozoidə qədər, spermaya qədər gedib çıxır göbələk. Ən murdar, ən çətin sağalan xəstəliklərdən biridir. Xərçəng, rak xəstəliyi, xərçəng, rak, sonsuzluq, nə kişiliyinin itirilməsi, bu kimi xəstəlikləri yaradır. Axırda da xərçəng xəstəliyinə yaxalanaraq həmin adamlar dünyasını dəyişir. Ona görə onkoloji xəstəxanaların qabağı doludur. Ona görə erkən boşalma, kişilər hamısı pis vəziyyətdədir. Ona görə ailələr dağılır. Neticədə gəlir göbələk oturur xayada, xayada oturur və kişi hormonu olan testosteronu aşağı salır, kişi hormonunu aşağı salır və qadın hormonu avtomatik olaraq qadın hormonu qalxır. Və hətta erkən uşaq vaxtlardan belə antibiotik vururlar deyə, uşaq vaxtlardan belə antibiotik vururlar deyə və yenə deyirəm, nistatin və fluknazanol ya yoxdur, ya da fluknazanol necə deyək, fake'dir. Ona görə də uşaq vaxtından, orta məktəblərdən uşaqların döşləri yekələnməyə başlayır, qız kimi oynamağa başlayır. Artıq burcuda burcuda yeriməyə bütün, yəni qadın hormonları çoxalan cavan oğlan ya uşaq necə olacaq, aydın məsələdir, elə olur. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, dəyərli soydaşlarım, xalqı ta erkən yaşlarından, belə yeniyetmə yaşlarından petxulaşdırırlar. Uşaqlıqdan petxulaşdırırlar kişiləri. Və Amerika professorları da araşdırdı, ortaya qoydu ki, araşdırdılar, ortaya qoydular ki, bütün rak və xərçəng xəstəliyinin hamısı ya çox böyük bir hissəsi göbələyin nəticəsində yaranır. Dəyərli həmvətənlərim, birinci kişiləri petxulaşdırırlar, daha sonra xərçəng xəstəliyinə yoluxdururlar. Və eyni zamanda qadınlarda da döş xərçənginin yaranması, müəyyən axıntılar, müəyyən yumurtalıqlarda problem hər üç qadından birində, ikisində var. Və hamısı bu göbələyin nəticəsidir. Və deyilən vətənlərim, göbələk xəstəliyinin əlamətlərini deyirəm. Dostlar, ən çətin sağalan, ən murdar xəstəlikdir və bütün ən ağır xəstəliklərin başlanğıcıdır. Vitamin çatışmamazlığı, göbələk. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, əlamətlərini deyirəm. Qasıqda, yumuşaq yerlərdə, xüsusilə qasıq, yan qasıqlarda qaşınma. Su yoluna çıxan zaman kanalda, istər qadın, istər kişi, kanalda qaşınma. İstər qadın, istər kişi, qasıqlarda qaşınma. Xayanın, yumurtaların, xayaların balacalaşması. Cinsiyyət orqanının balacalaşması, cinsi zəiflik. Deməli, kişilərin döşünün yekələnməsi, erkən boşalma, dilin üstü çat-çat, dilin üstü çat-çat olması, ağızdan pis qoxu gəlməsi, qəbizlik, qarında qaz yaralması, bəlğəm yaradır, panik atak da yaradır. Və deyənəm, bu halları olan adamlar, hələ mən bir hissəsini saydım, bundan da başqa hallar yaradır. Mən bunları saydım, həkimə müraciət eləmək lazımdır. Bir ay, ən azı 6 ay, bir ay, bir aydan 6 aya qədər müalicə olunmanız lazımdır. Mən ən üst düzeydə həkimlərdən bu məlumatı aldım. Deməli, bu kişilərin petxlaşdırılması. İlham Əliyev deyir, mən petx demirdiniz, bütün xalqı petx eləyəcəm. Vəssalam, bütün xalqı petx eləyəcəm. Ya sizə sual verirəm də, bizim Azərbaycandakı kişiləri, insanları görürsünüz, eləmi? Yaxşı, Azərbaycandakı qədərdən də çox Avropada, Rusiyada, Türkiyədə var da, neçə milyon Rusiyada, 1,5 milyon Türkiyədə, 1 milyona yaxın Avropada, Amerikada 1 milyona yaxın. Yəni bunların petxlaşdığını, petux kimi hərəkət elədiyini görmüsünüzmü? Bax mənə deyin də, görmüsünüzmü? Naborot elə bir qeyrət gəlir, bir kişilik, bir elə bir ki, bir daha da sərtləşir Azərbaycandan çıxan kişilər. Əziz vətənlərim, dəyərli soydaşlar, İlham Əliyev deyir ki, mənə petux demirdiniz, götürüb qumara qoyan. Hamınızı petux eləyəcəm. Açıqca İlham Əliyev əmr verib ki, bütün həkimlər antibiotiki 7, 15 gün, 8, 15 gün, 20 gün, 30 gün vurmalıdır və göbələk əleyhinə dərmanlar verilməməlidir, verilməli, verilsə də basma dərmanlar verilməlidir. Əziz vətənlərim, dəyərli soydaşlarım, bütün kişiləri petxlaşdırırlar. Bu İlham Əliyevin göstərişidir birbaşa. Birinci, insanlar petxlaşır və göbələyin nə yaradır axırda? Göbələk axırda xərçəng yaradır. İndi adam var yeməyinə biraz diqqət eləyir, adam var immuniteti biraz güclüdür, bir balaca uzun zaman göbələklə yaşaya bilir, bəlkə də göbələklə ölə bilir. Amma çox insanlar indiki qidalarla, indiki immunitetdən çox insanlar erkən yaşında və deməli orta yaşında, xüsusilə də orta yaşını o üzə keçən kimi insanlar cinsiyyət problemi yaşayır və dalınla da xərçəng xəstəliyi. Baxın, bu iki həkimlərin önü doludur. Cinsi problem, cinsiyyət problemi, erkən boşalma, cinsiyyət problemi, necə deyərlər, bir də dəyərli həmvətənlərim, rak, xərçəng xəstəliyindən dolayı insanlar xəstəxananın qabağında növbələrə durubdur. Hamısının nəticəsi bax budur. Budur. Ona görə biləsiniz və vaxtında tədbir görəsiniz. Bunun üçün bitkisel də dərmanlar var. Bunun üçün müalicə var. Yetər ki, bilin ki, diliniz çatdı mı, qasıqda qaşınma varsa, cinsi sorunlar, bu da saydım da geri fırlayıb bir də baxarsınız. Və belə problemləri olan adamlar hamısı dərhal müalicə olunsunlar. Birinci, petxuluq, sonra da xərçəng xəstəliyi yaradacaq. Yazıqsınız. Çalışın, həyatda qalın. Mənə sağlam insanlar lazımdır. Sağlam bədəndə sağlam ruh olar. İlham Əliyev zaten rədd eləyəcək bu yaxın vaxtlarda. Amma insanlar sağlam olsa daha yaxşı olar. Əziz vətənlərim, dəyərli soydaşlarım, məhz tibbi sığorta, nə bilim o, bilirsiniz də ən pis vəziyyətdədir Azərbaycanın həkimlərin didərgin düşməsi, həkimlərin maaşının az olması. Bu hamısı elə xəstəxanalar var, həkim yoxdur, yaxşı həkim yoxdur. Əziz vətənlərim, xəstələrin də sayı en qədər. Bunların hamısını İlham Əliyev yaradıbdır. Göbələkdən müalicə olunun. Göbələk xəstəliyi birbaşa kişiləri petxlaşdırmaq, qadınları, kişiləri birbaşa məhv eləmək, xərçəng xəstəliyinə yoluxdurmaqdan ibarətdir. Deməli, dostlar və dəyərli həmvətənlərim, Xanımlar və bir cənablar, dəqiqə Tanrı sizi bunu, bərxudar və bəxtiyar eyləsin. Bunu dostlar yayımımızı bəyənin, paylaşın, auditoriyamızı genişləndirin ki, hər kəs bundan xəbərdar olsun. Hər kəs xəbərdar olsun bundan və dərhal və dərhal insanlar, bu problemlər insanlarda varsa, baboş olacaq, sonra da xərçəng xəstəliyinə tutulacaq. Və siz xərçəng deyirsiniz. Xərçəng xəstəliyinin nədir? Bir düşünmüsün bu xərçəng xəstəliyi nədən yaranır? Niyə yaranır? Yalandan deyirlər qorxudan, o qorxudan o Sovet hakimiyyətinin vaxtındaydı. Arada bir belə şeylər olardı. Xərçəng xəstəliyi yaranır 90%, %90, hələ daha çox göbələkdən, vitamin çatışmamazlığı və göbələkdən. Vitamin çatışmamazlığı göbələkdən. Ona görə dəyərli həmvətənlərim, önləmlərinizi alın. Elə 40 yaşın keçdi, kişilər ayda bir dəfə cins əlaqədə ola bilə, ya ola bilməyə deyirlər ki, yaş keçdi. Nə yaş keçdi? Almanlar 50 yaşından sonra uşaq olur Almanların. 50 yaşına kimi kef ellər, 50 yaşından sonra Almanların uşağı olur. Nə danışırsınız siz? Hamısı İlham Əliyevin qidalarının və qəsdindən həkimlərə tapşırıq verir, bu göbələyi yaydırır. Hansı həkim, hansı həkim, hansı həkim bu deyiləni eləmirsə onu vəzifədən atırlar, onu işindən atırlar. Bəyənin, paylaşın, sağ olun, salamat qalın.